Samuqda kütləvi dava olub. Bir nəfər döyülüb. Hadisə rayonunun Çoban Abdallı kəndində baş verib. Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına verilən məlumata görə 26 yaşlı Elvin Quliyev müxtəlif xəsarətlərlə tibb ocağına gətirilib. Yaralıya ilkin tibbi yardım göstərilib və xəstəxananın travmatologiya şöbəsində palataya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. İlkin müayinə zamanı xəstənin sağ göz qapağı və göz ətrafına yerdə böyük həzimli hematoma, sağ gicgah nahiyəsində çapılmış yara və sol dirsək oynağında sıyrılmış yara qeyd olunur. Xəstənin gətirənlərinin deməsinə görə xəstə davadarlaş zəmində xəsarət almışdır. Xəstəyə ilkin yardım göstərilmiş, akulistin baxışı və müayinəsi olmuş, sonraki müayinə üçün travmatoloji şöbəsinə yerləşdirilmişdir.